Bax ağacı məhv edir, bax, bax, bax. İnəklərə bax. Gətirib buraxıblar, bura Türk şəhidliyidir. Bütün, bax, bax, görürsünüz, yolka ağaclarının aşağı hissələri təmiz hamısı darmadağım olublar. Qırılıb tökülür. Görürsünüz. Belə bir məkanda, belə bir yerdə. Bura çölün düzüdür. Yəni bu bitkiləri, buradakı ağacları min biraz əziyyətlə, əzabla yetişdiriblər. Suluya suluya, burada gül çiçəkləri. Bax, çoxunun heç həyətində olmayan gül çiçəkləridir burada. Yəni şəxsən mənim heç öz həyətimdə bax, belə gözəl gül çiçək yoxdur. Payız vaxtında görürsünüzmü? Gülü, çiçəyi, buradakı gözəl mənzərəni. Burada ağacların artıq alt hissələri, bax, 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 məhv olur. İndi bu inəklərə bir maşın vursa.